Arzu, buradan biraz su dolduraq. Düşək Kəpəz dağının alt hissəsindən Ay gölünün yaxınlıqlarına baxaq. Artıq səhər saat 7-dir. Biz Xan bulağından Kəpəz dağının alt hissəsinə doğru yola çıxmışıq. Xan bulağından sola doğru Kəpəzin altına gələrkən ilk açılan mənzərə budur. Sizin aşağıdan gördüyünüz onu hər Kəpəzin ilk qayalardan töküntüləridir. Və zəlzələdən sonraki proseslərdən bu yana qalan daşların quruluşu və yerin geoloji formasını göstərirəm. Bu ağaclıqların əksəriyyəti toz ağaclarıdır. Belə baxanda sanki bu əraziyə yeni dolu yağıb. Ancaq xırda qayalardır. Təxminən 2600 metr dəniz səviyyəsindən yüksəklikdəyik. Və burada diqqətimi çəkən digər bir işi sizə göstərmək istəyirəm. Bunlar porsuq yuvalarıdır. Və Kəpəz dağının çox yaxınlığında onların bu ərazilərdə daimi yuvaları vardır. Bax, bu yuva isə tamam yenidir. Keşkə ömrümün sonuna qədər buralarda yaşaya biləydim. Budur. Kiçik Ay gölünü sizə göstərirəm. Hələ gözəlliklər qarşıdadır. Təxminən qayalıqların bax o hissəsinə qədər gedəcəyik. İlk dəfə bu ərazilərə 2000-ci ildə Toğanadan olan dostumla gəlmişdim. O zaman o bu ərazilərdəki bu qayalığı Araldan mənə çınqıllıq kimi tanıtmışdı. Və mən sonralar yaxınlaşanda gördüm ki, dostumun dediyi bu çınqıllıq belə nəhəng qayalardan ibarətdir. Və bu zonada yerli əhali həmin bu nəhəng qayalara çınqıllıq deyirlər. Ancaq baxın, çınqıllar nə boydadır. Çox maraqlıdır. Kəpəzin alt hissəsi ilə irəliləməkdəyəm. Hələ sürüşmə zolağının ən qaynar hissəsində deyiləm. Sərt yamaç və saysız hesabsız daşlar, qayalar insan yeriməkdə çətinlik çəkir. Görürsüz, qayaların həmən aşağı hissəsində zəng çiçəyi də bitib. Bu yerlər o yerlərdir ki, hər an yuxarı hissədən bir qaya parçası qopub insanın üzərinə gələ bilər. Günəş dağların üzərindən yeni boylanır. Bax, o hissəyə qədər təhlükəli keçiddir. Bəli, mən Kəpəz dağının ənənəvi olaraq üzərində yox, sinəsindəyəm. Və bu, o yerdir ki, yuxarıdakı qayalar sanki insanın üzərinə gəlməkdədir.
Görürsünüz. Güneş de yeni doğur. Ve çok tehlikeli bir araziler keçerek Kepez Dağının esas torpaq, daş, qaya sürüşdüyü araziye gedirəm. Bax, o hissə ən təhlükəli hissədir. Beləliklə davam eləyək. Dəniz səviyyəsindən 2800-3000 metr yüksəkliklərə qədər olan ərazilərdə ardıc da bitir. Və həmən Kəpəz dağını sizə göstərim. Və dağın lap yaxın sinə hissələrində toz ağaclarının 1 metr boylarında inkişaf etdiyini də görürük. Ardıcın daha dözümlü olması, bu qayalıq ərazilərə daha uyğun olması onu 3000 metr yüksəkliklərə qədər olan ərazilərdə yaşamağa məcbur etdi. Bu çətin ərazilərdə bu ağacların bitməsini də sizə göstərməyi özümə borc bilirəm. Görürsünüz. Və beləcə işlərimizə davam edək. Dediyim kimi Kəpəz dağı möcüzələrlə doludur. Bu qayaların üzərində sanki rəsimlər var. Ancaq insanlar tərəfindən edilmiş deyil. Bu təbiətin öz naxışlarıdır. Ən gözəl rəssam belə bu qayaların üzərində belə rəsimlər çəkə bilməz. Gerçəkdən burada olub bu gözəllikləri insan özü görməlidir və o zaman bu daşların, bu qayaların necə gözəl olduğunu siz daha yaxşı görərsiniz və o nəhəng qayaların üzərindən belə çətin yerləri keçərək irəliləmək məcburiyyətindəyəm. Bu ərazilərdən keçmək qeyri-mümkündür. Yolumuzu dəyişək. Artıq uzaqdan sizə göstərdiyim toz ağacı və söyüdük əraziyə gəlib çıxmışam. Bu ərazidən sonra toz ağacların hündürlüyü maksimum 4-5 metrə çata bilər. Və çox sevindirici və maraqlı bir halda söyüdün də bu ərazidə var olmasıdır. Görürsünüz, söyüd yaxşı inkişaf etməyib. Söyüdün hündürlüyü maksimum 1 metr 30 santimetr təşkil edir. Eləcə yenə davam edək. Söyüdə Murovdağ silsiləsində 3000 metr yüksəkliklərdə rast gəlmişdim. Və Kəpəz dağının bu hissələrində də yeni rastlaşdım. Və bayaqları qeyd etdiyimdən fərqli olaraq bunun boyu 2 metrdən
artıq keçmək üzrədir. Yəqin ki, düşdüyü yer daha münbitdir və biraz inkişaf gedib boy artımı verib. Diqqətimi video çəkməyə yönəltdiyimdən başım gicəllənir. Çünki ərazidə durmaq, gəzmək rahat deyil. Həm yıxılmamağa çalışıram, həm bu gözəl yerləri olduğu kimi çəkib göstərmək istəyirəm. İrəlilədikcə daha gözəlliklər meydana çıxır. Və sanki illərdir niyə bizi görməmişsən deyir. Çox çətin də olsa burada qalxaq. Axır ki birinci hissəyə də çıxdıq. Bax, botlar hamısı qaya keçilərinin yem bazasıdır. Bu qayaların arasında çoxlu sayda kiçik otlaqlar var. Bu kəpəzin altında olan nəhəng bir mağaradır. Daş qırılaraq belə bir mağara yaranıb. Bu hissəsi isə tam daldalanmaq üçün unikal bir yerdir. 2800 metr yüksəklikdə nəmin daha çox olduğu yerdə ay döşəyi də var. Hal-hazırda bura dəniz səviyyəsindən mütləq hündürlük 2800 metr yer olan kəpəzin alt hissəsidir. Burada moruğun olması çox möcüzəli bir işdir. Onların bu ərazidə inkişaf etməsi doğrudan da elm üçün çox maraqlıdır. Boyları çox hündürləşməyib, ancaq yenə də onlar bu ərazidə qərar tuta biliblər. Budur, moruğun daha hündür kollarına rast gəlirəm. Bir sürpriz daha. Söyüd ağacının 5 metrliyinə də rast gəlirəm. Bu ağacların bu hündürlükdə bu qədər ucalması bu ərazilərin həddinin artıq torpağın münbit olmasından ibarətdir. Qayalıq olmasına baxmayaraq bu ərazinin daimi sakinləri elə onlardır. Söyüd, ardıç və toz ağacları.
Kəpəz dağının düz altında 2800 metr yüksəklikdə bitən qarmaqvari şamı göstərirəm. İşlədiyim 18 il müddətdə birinci dəfədir ki, bu yüksəklikdə mən ona rast gəlirəm. Getdikcə həyəcan artır. Ay gölünə yaxınlaşıram. Bax, bu meşəlik bütünlüklə toz ağaclarıdır. Kəpəzin altındakı qayalıqlardan çıxan bu su bu dərədə toplanaraq Ay gölünə tökülür. Əvvəllər bu su biraz daha gür idi. Ayaqlarımı qoyub geridiyim bu mamırın altından su hal-hazırda getməkdədir. Aşağılara doğru getdikcə suyun daha gür axdığı görkür. Görürsünüz. Necə gözəldir. Kəpəz dağının qayalarının altından belə nazik çayların axması onu daha da möhtəşəm edir. Belə gözəl su tutarlar yaranıb. Bu su tutarlardan heyvanlar su içir. Suyun iki hissədən axdığı görünür. Və burada gəlib birləşirlər. İrəli getdikcə su biraz da gürlaşır. Mavi rəngli bir gül, daha çox qantəpərə bənzəyir. İlk dəfədir rast gəlirəm. Bitdiyi yer isə Kəpəz dağının həmən aşağı hissəsində yerləşən kiçik Ay gölünün yaxınlığıdır. Saplağı, çiçəkləri eyni ilə Qantəpərdə olduğu kimidir. Bax, Kəpəzdən gələn çay elə budur. Öncə
Qarşıda olan bu gözəl göl yaranır. Sonra isə gördüyünüz çay üzü aşağı axaraq daşların arasında yoxa çıxır. Bu göl isə ayı gölüdür. Ortada daş bir ada da var. Kəpəz dağının altında olan bu gölün rəngi fosfor rəngindədir. Təxminən dərinliyi 4-5 metrdir. Və dibi o qədər aydın görünür ki, bu yekə qayalardır. Bu da onun təbii adası, daş ada. Bura cənnətin özü olmalıdır. Kolları deyək 20 santimetrdən hündür olmur. Gövdəsində çox nazik tikanlar var. Dadı elə moruğun dadına bənzəyir. Yeni bir növ daha. Kəpəz dağının qayalıqlarının arasında bitir. Və bu hissədə bir xeyli yayıldığını müşahidə edirəm. Bugünkü araşdırma çox məhsullar oldu. Dəniz səviyyəsindən mütləq yüksəklik 2500 metrdə vələs ağaclarının da bitdiyini gördüm. Boyları maksimum 3-4 metrə qədər uzanıb. Yoğun deyillər. Nazik şivlərdir və çox güman ki, çox da yoğun ağaclar olaraq İnkişaf etməyəcəklər, çünki təmiz sal qayaların üzərində bitiblər. Elə durduğu yer sizə də açıq aydın görünür ki, bu vələs ağacları burada hansı şəraitdə yaşayır. Dəniz səviyyəsindən 2500 metr yüksəklikdə bu qayaların arasında bu günləri palıd ağacına da rast gəlirəm.
Bax, o qayalıqlardan bura qədər məsafə təxminən 1 kilometrdir. Gördüyünüz bu qayalıqları həddindən çox əziyyətlə keçərək bu hissəyə gəlib çıxdıq. Bütün çətinliklərə baxmayaraq, axır ki biz Maral göl üzə aşa bildik və buradan Maral göl də görünür. Ancaq yolumuz hələ də çoxdur və bu gördüyünüz qayalar heç yol vermək fikri yoxdur insana.